Selam dostlar, hoş gördük hər birinizi. Bizim bir problemimiz yaranıb. Qəzetimizin Facebook səhifəsində hər gün etdiyimiz yayımlar, reportajlar, müsahibələr, sizinlə söhbət paralel olaraq həmişə iki yerdə gedirdi. Həm Azadlıq qəzetinin Facebook səhifəsində, həm Azadlıq qəzetinin YouTube kanalında. Amma bizim Azadlıq qəzetinin YouTube kanalında müəyyən bir çətinlik yaranıb. Biz hal-hazırda orada canlı yayımlar edə bilmirik. Düzdür, ora müxtəlif videolar, materiallar yükləyirik. Siz də izləyirsiniz, şərhlərinizi yazırsınız. Bunlar hamısı aydın məsələlərdir. Amma canlı yayımı orada verə bilmirik. Biz bu problemi aradan qaldırmaqdan ötürü müvəqqəti olaraq mənim YouTube kanalımdan istifadə etməyə qərar verdik. Mənim YouTube-da iki kanalım var. Mən indi onların şəkillərini göstərmişəm yuxarıda. Siz baxın, iki kanaldır. Natiq Ədlov, Natiq Ədlov. Yaşıl işarə qoyduğum, yəni Spider mənim fonumda, mənim şəklim olan normal kanaldır. Yəni canlı yayım oradan gedir. Amma Eiffel fonunun qarşısında olan Natiqin kanalı canlı yayımlar üçün deyil. Yəni siz canlı yayımları izləmək üçün YouTube-a girib, həmin o Spider-in şəkli olan Natiq'in kanalını tapıb oranı izləməlisiniz. Oradan bildirişlər almalısınız, ora abunə olmalısınız. Təbii ki, istəyirsinizsə Azadlıq qəzetindəki yayımlar sizin üçün maraqlıdırsa. Bunun da sadə yolunu mən sizə göstərim. YouTube kanalını açırıq, yəni YouTube saytını açırıq. Onun axtarış bölməsində çox rahatlıqla Natiq Adilov yazıb axtarışa veririk. İndi siz görəcəksiniz ki, iki Natiq çıxdı, gördünüz mü? Natiq Ədlov, Natiq Ədlov. Biri Eiffelin qarşısında olan Natiq, biri Spider-Man-dən şəkli olan Natiq. Bax, bu birincidə bizim yayımlar gedir və buna görə buradan abunə ola bilərsiniz həmin kanala və həmin kanalda bizim yayımları izləyə bilərsiniz. Bir daha təkrar edirəm ki, aşağıda bax o xaç işarəsi qoyduğum Natiq Ədlovun kanalında yox. Birincidə bizim Azadlıq qəzetindən etdiyimiz bütün yayımlar oradan paralel şəkildə göstəriləcək. Çox xahiş edirəm, kimlər ki Azadlıq qəzetinin YouTube səhifəsində olan o verilişlərin intizarında idi, onlara bu xəbərləri, bu informasiyanı çatdırın ki, bizim indi Facebook-da olan müzakirələr paralel olaraq müvəqqəti bir 3 ay təxminən Natiq Ədlov kanalında gedəcək, ondan sonra Azadlıq qəzetinin öz səhifəsində yayımlarımız davam edəcək. Çox sağ olun əziz dostlar, bu materialı, bu məlumatı ətrafınızla paylaşsanız minnətdar olaram. Sağ olun, qalın.